Gəh Bələdiyyəsi 1999-cu ildən dekabr ayında yaradılıb. Bələdiyyə sədri Vüqar Ələkbərov tərəfindən əhalinin və ərazinin məişət problemlərini həll etməyə çalışıb. Kənd qəbristanlığında abadlıq işləri, yolların asfaltlanması, evlərin fasadlanması, ağacların əkilməsi, xüsusi daşlarla evlərin ətraf kənarlarının bəzədilməsi, ağac və kolların bəzədilməsi, uşaq bağçasının qarşısından yol çəkilərək güllərin əkilməsi sayəsində mühüm işlər görülmüşdür.